qeyd edim ki, Kənan Şamil məşq yoldaşımdır. Məşq yoldaşımdır Kənan Şamil. Bəli, ekranda Kənan Şamilini görürük. Bir qələbəsi var. Məğlubiyyəti yoxdur. Bizim boks müəllimimizin yanında Heydər müəllim. Bəli, Kənan Şamilli artıq hazırdır. Rəqibi isə Tərlan Güləliyevdir. İki döyüşü var Tərlanın. İki döyüş və iki qalibə. Hər ikisində qələbə qazanıb. Üçüncü döyüşünə çıxır. Və idmançılar haqqında məlumat. Qırmızı ikincidə, 22 yaşında, 1.70 boyunda, 5-2 ana edindir, bir döyüş və bir qalibiyyətdən ibarət olan Renzo Crazy Fight Club'ın getirməsi Kənan Şamildir. Onun rəqibi Mavi Kürt, 24 yaşında, 1.70 boyunda, 5-2 ana edindir, və hər iki idmançı haqqında məlumatı dinlədik. Kənan Şamilli, Tərlan Gülaliyevə qarşı hakim tərəfindən son tapışırıqlar, qaydaların izahı və round başlamaq üzrədir. Və start verilir ilk raunda. Baxa gərək hansı idmançı uğurlu start verəcək raunda. Üstünlüyü kimin tərəfində olacaq? İlk saniyələrdən kəşfiyyat xarakterdə hələ ki mübarizə davam edir. Əksər vəziyyətlərdə olduğu kimi. Yox, yenə yumruqla zərbə qurulu alınmadı. Tərlan Güləliyevdən. İkisi də əllərə üstünlük verir. Parter barədə düşünmürlər sanki. Hələ ki, boks izləyir sanki. Bəli. Ayaqla zərbələr də yoxdur, parter yoxdur. Və indi, bax indi, rəqibi büdrədi deyər, Kənan Şamili dərhal hücuma keçdi. Amma yox. Əla, burada diz vursa əlalar. Bəli. Bəli.
güləşir. Və görək çətin vəziyyətdədir hazırda Kənan Şamilli. Baxmayın, Tərlan Boğuz bənd eləmək istəyir, amma hələ ki alınmayacaq, ayaqlarını salmayıb tam. Tərlan Gülaliyev rəqibini tutub saxlayır. İmkan verir ki, zərbə indirsin Kənan Şamilliyə. Kənan düz irəliyir və dirsəyinlə çıxartmaq istəyir boğazın. Dirsəyin salmalıdır Kənan. Döyürərək. Ardıcıl səhbələr Kənan Şamillidən. Və nərə yekunlaşacaq bax bu vəziyyət. Zərbələr davam edir Kənan Şamillidən. Və Tərlan boğazını buraxır. Üstündür Kənan. Hal-hazırda üstündür amma. Tutarlı zərbə indirə bilmir. Fən tətbiq etməyə alınmır hələ ki. Bəli, qıraqdan istəyir ki, sağlıcına korpusa. Mahant vəziyyətində keçmək istəyir Kənan. Qalxmağa cəhd edir Tərlan Gülaliyev. Növbəti cəhd yenə Kənan Şamilli vəziyyəti dəyişir. Və indi Boğuzu fənd tətbiq etmək olardı sanki. Zərbələr davam edir Kənan Şamillidən. Elə də tutarlı deyil amma. Kənan başını çıxartsa yaxşı udarla vura bilər. Zərbələr indirə bilər. Rəqibi başını tutur deyə. Bəli. Bir də çətinlik. Tutarlı zərbələr indirə bilmir. Bu vəziyyətdə, belə olan vəziyyətdə istədiyi kimi zərbələr indirə bilmir Kənan Şamilli. Ona görə ilk növbədə bax bu nəhayət ki çıxa bildi və hər iki maç qalxdı. Əks fənd oldu, bəli, bu Kənanı boğdu fənd götürüb. Dizlə zərb ola bilər indi. Bəli. Kənan Şamillidən görə edəcəkmi? Etdi nəhayət, amma yox. Belə görünür ki, ilk raundda qalib müəyyənləşməyəcək. Üstünlük Kənandadır birinci raund. Raund bitdi bəli. Üstün döyüşdü Kənan Şamilli, amma bəli. Tərlan Gülaliyev də imkan vermədi ki, rəqibi qələbə qazansın. Müdafiə oluna bildi. Baxa görək, nə baş verdi ilk raund ərzində. Maraqlı anları seyr edirik. Bax, burada büdrədi Tərlan Gülaliyev. Maqdan var idi, bəli. Fürsətdən istifadə edən Kənan Şamilli rəqibin üstünə doğru getdi. Və növbəti round, ikinci round başladım. Bir daha qeydim, Kənan Şamilli ilə Tərlan Gülaliyev üz-üzə gəlirlər.
İlk roundu haradasa Kenan Şamillerin aktivine yazmak olar. Ama bu çok cüzü bir üstünlüğüydü. Görev vəziyyət değişecek mi ikinci roundda? Artık daha dikkatli olmalıdır Tərlan Gülaliyev. Zərbələr boşa çıxır roundun əvvəlində. Boşa çıxan. Daha bir zərbə seyr etdik Kenan Şamillidən. Tərlanın zərbəsi də uğurlu alınmadı. Tamam. Və indi ardıcılı yumruqla zərbələr seyr edirik Kenan Şamillidən. Kenan güləşmək istəyir. Rəqibini özündən uzaqlaşdırdı. Parter vəziyyətinə düşən daha tez yer olur. Bəli, parter adamın gücünü aparır. Qollar tutulur, güc aparır. Güləşməyi bacarmaq önəmlidir mi qaydasız döyüşdə? Bəli. Məsələn, elə idmançı var ki, güləşi elə də güclü deyil. O məğlubiyyətə axıra əvvəl yaxşı güləşçi çıxır qabağına, məğlub olur. Nə qədər stoykan da olsa, axıra əvvəl amma güləşçi çıxır qabağa, ucursan. Onca universal olmaq lazımdır bu idman növündə. Bəli. Universal olmaq lazımdır. Bir tərəfli olmamaq lazımdır. Hər şey hazır olmaq lazımdır. Güləş, stoyka, parter. Kenan dar bırakır. Zərbələr bıraktı Kenan Şamilli. Və görək Tərlanın bu zərbələri sarsıttı mı Kenan Şamilli? Belə görünür ki, öyle de yok. Və dizlə zərbə uğurlu alınmadı. Tərlan Gülaliyev ikinci roundda daha yaxşı təsir bağışlı. Tərlan atılışır elə bir ikinci roundda. Anladın mı? Fərqli bir görsələr de elə bir yorulub, amma baxdıqca atılışır Tərlan ikinci round. Özündə inam yarandı sanki o zərbədən sonra. Toparlanmaya çalışır Kenan Şamilli. Bəli. Bəli. Kenan yıxıldı. Özündə güc tapan Kenan Şamilli rəqibini belə vəziyyətdə saldı. Gördü stoykada ucu bacarmırdı, güləşmək lazımdı. Amma belə vəziyyətdə zərbələr endirməyə çətin olacaq Kenan Şamilliyə. Daha uyğun. Yenə də aktivdir, korpus baş vurur. Variant seçməlidir mən. Tutarlı alınmır sadə. Tərlan sıxmaq istəyərlərin. Udara icazı yox. Eyni vəziyyət devam edir qarşılaşmada. Kenan Şamilli üstün vəziyyətdədir amma Tərlan Gülaliyev də hərəkət rəqibinə ciddi müqavimət göstərir. Halbuki ikinci raundda daha yaxşı başlamışdı Tərlan. Dirsəyə vurur Kenan. Dirsəyə də zərbələr seyr edirik Kenan Şamillidən. Axırıncı 30 saniyə qalır döyüşə. Vaxta da az qalıb. Yaxşı döyüş gedir. İkisi də aktiv edir. Round bitməlidir artıq. Bəli.
Ne demek olar ikinci round hakkında? İkinci rounda deyim, Tərlan stoykada üstünlüğü oldu. Ayaq üstü deyişdi. Bəli, bəli. Ravno döyüş getdi, belə deyim, Ravno. İkisi də yani bərabərə vermək olar. Hesab etmək olar bu bəli, ikinci round. İndi hakimlər axırda, üçüncü round görüşsünlər. Həm də bu idman növündə qırağı da, sekundanı da işitmək lazımdır. Qırağdan görsənir. 50-50-yədə döyüşçüdən nasıl da qırağdan da çox şey asılıdır ki, idmançı işitməlidir, qulağı müəllimində olmalıdır ki, işitsin. Qırağdan görsənir. Məsləhətlər çox önəmlidir. Bəli, o çox önəmlidir. Amma bir məsələ var ki, eyni ölkəni təmsil edən idmançılar, o da başa düşür axı, kənardan deyilənləri. Bəli, başa düşür. Əcnəb olanda hə, məsələn sən özün beynəlxalq yarışlarda. Yenə də də amma eşitir, eşitsə də amma eşitsin, amma döyüşçü eləməlidir, qırağı eşitməlidir. Kənardan deyiləni rəqib də eşitir axı, o da bilir ki. O eşitsin, problemi yoxdur, amma o eləməlidir, görməlidir, qırağdan çox deməlidir. Növbəti round başladı. Bir dakika edim, Kənan Şamilli ilə Tərlan Gülaliyev qarşılaşır. Günün artıq 5-ci döyüşüdür. Kənan bildirir ki, sürüşür. 3-cü round. İdmançılar sürüşməsinlər deyə mütləq silinməlidir. Mübarizə davam edir. Yorğunluq var. Hiss olunur hər iki idmançıda. Və ooo, çox gözəl hərəkət idi. Amma ardı gəlmədi. Ayaqla zərbələrdən heç istifadə etmir idmançılar nədənsə. Qırağdan kənara bildirirlər ki, güləş, güləş. Diz vurma lazımdır. Bəli, indi dizlə zərbələr indirmək mümkün idi əslində. Vay, yumruqla zərbə Kənan Şamillidən tutarlı alındı. Çox ciddi zərbə bıraxdı Tərlan Gülaliyev, amma indi rəqiminə cavab verir. Hücuma keçdi Kənan Şamilli. Ardıcıl zərbələrlə. Qovucu fənd götürdü. Alınmadı. Roundun sonlarına doğru görək nələr baş verəcək. Güləşmək istəmir.
Yüz kalmayayım artık. Stoyka'da da güzel görsel dövüş. Aktif olurlar. Ayakla zərbələr heç yoxdur. Maralıdır. Axırız dəqiqə qalıb. Gözmək lazımdır axırıncı dəqiqələr. Mənə həyəcan davam edir qarşılaşmada. Son saniyələri aktiv keçirmək lazımdır. Möhtəşəm döyüşdür. Və... Bəli, bəli. Kənan Şamil rəqibini yıxdı. Bilmirəm, vaxt qalacaq mı? Nəsə etməyə. Yenə amma üstünlüyü var, yıxmaq partır. Axırıncı dəqiqə yıxmaq, round aparmalıdır. Takedown elədi. Bəli, artıq üstünlüyə yələndi Kənan Şamilli. Üçüncü raundun sonuna az qalmış. Yenə boğazını verir Kənan. Yenə eyni vəziyyət. Burada Kənan çıxıb döyməlidir. Bəs. Bitti. Bu round da bitti. Kənan Şamilli, Tərlan Güləliyev. Sizdə qalib kimə verə bilərlər? Qalib? Əslində, səndən soruşmaq istəyərdim. Sən kimi qalib görsən? Məncə, Kənana verməlilər. Kənan olmalıdır. Əslində, mən də belə düşünürəm. Görək, hakimlər nə fikirləşirlər. Tərlan Güləliyev ikinci roundun əvvəlində nisbətən aktiv idi və daha üstün görünürdü. Amma qalan məqamlarda... Roundlarda məncə Kənan Şamili daha inamlı təsir bağışlayırdı. Görək. Baxa görək. Bəli, sənə də qeyd etdiyin kimi Kənan Şamili qalib oldu. Elə üçüncü roundda o rəqibini partilə salması, yıxması ona əlavə xallar gətirdi, üstünlük qazandırdı və məncədə qələbədə Kənanın oldu. Kənan Şamilli ikinci qələbəsini qazandı. Tərlan Güləliyevin bu ilk məğlubiyyəti idi iki qələbədən sonra. Qarşıda isə bizi Ramo Rüstəmov və Elgün Yusubov arasında qarşılaşma gözləyir. Ağır çəkilir bu. Bu artıq bəli ağır çəkilir.